Peşəkar mübahisə davam edir və biz sülh sazişi ilə bağlı əngəllərdən və onların hansı formada aradan qalxma imkanlarından danışırıq və az öncə fikirlərinizi yarıda saxladıq. İstəyərdik ki, davam etdirəsiz İqbal bəy. 10 noyabr sazişinin faktik olaraq masada heç bir həll olunmayan və yaxud da gərəkli olan hər hansı bir amili qalmayıb. 10 noyabrda bağlanan sazişin situasiyası tamamilə fərqli situasiyadır. Bayaq saydım, hansı vəziyyət vardı. Bugün Azərbaycanda o vəziyyət yoxdur. Hətta Rusiyanın 1963 nəfər sülh məramlı adı ilə hərbi qüvvələrinin burada yerləşməsi də 10 noyabr situasiyasına uyğun idi. Bugünkü situasiya uyğun deyil. Putin özü həm Vladivostokda, həm də Valdayda elan etdi ki, artıq 10 noyabr bəyanatının tələblərinə uyğun olaraq Rusiya sülh məramlılarının Azərbaycanda yerləşməsinin heç bir perspektivi yoxdur. Bu, Azərbaycanla Rusiya arasında iki tərəfli qaydada həll olunmalıdır. Yəni, hətta vəziyyət bu yerə qədər iki tərəfli qaydada həll olunub. İndi hansı prinsiplərə əsasən 10 noyabr sazişinin müddalarına əsaslanan sülh müqaviləsi üzərində işləmək olar. Biraz qəribə gəlir, məsələn, Rusiya tərəfinin hətta rəsmi nümayəndələri elan edirlər ki, Rusiya sülh məramlıları Dağlıq Qarabağda sülh şəraitində yaşamanı təmin etmək üçün öz fəaliyyətini dayanmadan ardıcıl həyata keçirirlər. Kimlə, necə, bunun özləri də onlar üçün də bir qədər də absurd səslənir bu məsələlər. Faktik olaraq 18 mövcud olan postun heç biri bugün gərəksiz yerə fəaliyyət göstərir və Rusiya bu vəziyyətdən... Mina təmizləmək funksiyası, sülh məramlı funksiyasına aid deyil. O, ya Azərbaycanın mina təmizləyən təşkilatı ANAM ilə, iki tərəfli müqavilə ilə, ya da hətta ölkələr arası nazirliklər səviyyəsində bağlanan müqaviləyə əsasən, mülkü və yaxud da yarım hərbi ştatda olan işçilər vasitəsindən həyata keçirilə bilər ki, bu da Azərbaycanın hərbiləşmiş strukturları tərəfindən yox, artıq qeyri-hərbi strukturlar vasitəsindən bir həyata keçirilməlidir. Ona görə də bu məsələdə Rusiya özü bir çaşqın vəziyyətdədir. Rusiya tələsir. Diqqət etsəniz Zaxarovanın fikrinə ki, hətta bir yerdə qeyd edir ki, Ermənistanın Azərbaycan arasında sülh müqaviləsini imzalamaq üçün demək olar ki, problem yoxdur. Problem bircə şeydədir. İri dövlətlərin hansı platforması seçiləcək və onların maraqları necə təmin olunacaq? İnanın, Amerika Birləşmiş Ştatları da, Avropa Birliyi də, yəni Fransa konkret olaraq başda olmaqla, Rusiya da desə ki, daha biz yoxu, öz aranızda müqavilənizi imzalayın, biz sadəcə bunu uzaqdan monitoring edəcəyik. Çox tezdir, rahat da imzalanardı. Bu maraqlar əslində qoymur sülh müqaviləsini imzalamağa. İrana qalanda isə bayaq da qeyd etdiniz. İran platforması ən etibarsız platformadır. Əgər 6-lıq platformasına diqqət etsək, ziddiyyətlər burada o qədər çoxdur ki, İranın və Rusiyanın konfliktə və Ermənistana münasibəti, bayaq hörmətli Ceyhun müəllim qeyd etdi ki, Amerikanın maraqları baxımından qeyd olunur. İran Ermənistana özünün qırmızı xətti elan etmişdi. Rusiyanın hərbi bazıları Ermənistandadır. O cümlədən Gürcistan platformaya qoşulmur. Türkiyə, Rusiya, İran və o cümlədən də Ermənistan tərəfindən qətiyyətlə qəbul olunmur bu məsələlərdə. Hesab edirlər ki, onlar tam Azərbaycan yanlısı kimi çıxış edirlər. Buna görə platformanın hər birində maraqlar toxuşduğuna görə, hər kəs bu platformaların hər birinə fərqli çeşiddə bəhanələr və yaxud da uydurmalar ortaya qoya bilər. Ona görə də hesab edirəm, bu ziddiyyətlər bir qədər də dərinləşəcək. Cənubi Qafqazda güc mərkəzləri, öz maraqları uğrunda savaşı bir qədər dərinləşdirəndən sonra yeni sülh müqaviləsi üçün bəlkə fərqli platforma, ən rahat platform olan Gürcistan platforması ortaya çıxa bilər. Bunun üçün yeni vasitəçi lazımdır əslində. Bu məsələlərə yeni rəng qatan, məsələn, Almanya və yaxud da bir başqa dövlət, o cümlədən Türkiyənin özü də fərqli bir şey təklif edə bilər ki, çəkilin, hamı çəkilsin kənara, sadəcə uzaqdan monitoring edək və Ermənistan-Azərbaycan öz aralarında dil tapsın. Mübahisə olunacaq məsələlər isə beynəlxalq hüququn predmetinə və subyektlərinə uyğun həll olunur. Peterburqda əlbəttə ki, liderlərin ayaqüstü görüşü keçirilib. Az öncə də bu istiqamətdə danışdıq və Dmitri Peskov deyib ki, ümumiyyətlə, Azərbaycan və Ermənistan liderləri bir araya gəlməyiblər. Bu istiqamətdə hər hansı bir danışıqlar aparmayıblar, amma ayaqüstü qısa şəkildə bütün liderlərin danışıq aparmaq, görüşmək imkanı olub. Bir daha xatırladıb ki, Azərbaycanla Ermənistan arasında sülhlə bağlı ümidlər var və yaxın zamanda sülhə nail olunacağını gözləyirik. İqbal bəy də az öncə dedi ki, onsuz da Rusiya
Birleşmiş Ştatlar, ümumilikdə Avropa İttifaqı ölkələrinin bir qismi bu proseslərdən kənarda dayansalar, Azərbaycan və Ermənistan özü birbaşa sülhə nail ola bilər. Hazırda həmin ölkələrin əlini Cənubi Qafqazdan çəkməsi və Azərbaycanla Ermənistanın birbaşa danışıqlar masasında əyləşib prosesi həll etməsi nə qədər real görünür sizin fikrinizcə? Bu olduqca mürəkkəb bir məsələdir. Biz yenə gəlirik, bilirsiniz, əslində bugün dərindən baxanda nə Amerikanı, nə Qərbi heç də Azərbaycan, Ermənistan o qədər də düşündürmür. Onlar üçün sülhün gəlib-gəlməməsi o qədər maraqlı deyil. Əslində biz bunu 30 ildə gördük. Əslində burada yenə də o məsələyə gəlirik ki, söhbət nüfus savaşından gedir. Yəni, bölgəyə kim nəzarət edəcək? Və əslində, bir daha mən o məsələyə gəlirəm ki, bugün Qərbin məqsədi Rusiyanı Ermənistandan bölgədən tamamilə çıxartmaqdır. Biz bunu Ermənistanda görürük, biz bunu son vaxtlar Gürcistanın addımlarında görürük. Yəni, Gürcistan başnaziri Fransiyaya səfər etdikdən sonra Gürcistanın siyasətində baş verən bəzi yanaşmalar, dəyişikliklər onu göstərir ki, bugün Qərb Rusiyanın bölgədən çıxalması üçün çalışır. Və bugün burada məsələnin də əsl mahiyyəti Rusiya Qərb qarşı durmasıdır. Və burada bayaq biz onlara bir razılaşması ilə bağlı məsələyə toxundu. Əslində, mən düşünürəm ki, Rusiya özü də bilir, indi Hörmətli İqbal bəy qeyd etdi. Əslində, Rusiya özü də bilir ki, artıq bu onlara bir razılaşması ilə bağlı məsələləri bu və ya digər formada Azərbaycan özü həll edib. Əslində, mən hesab edirəm, Rusiya tərəfinin orada aksenti ondan ibarətdir ki, bu məsələ yalnız bizim vasitəmizlə həll oluna bilər. Yəni, burada vasitəçi bizi, necə ki, biz 10 noyabr razılaşmasını tərəflər arasında hansısa bir sənəd imzalayaraq ərsiyə gətirdi və bugündən sonra da prosesi biz davam etdirməli və bu məsələ bizim inhisarımızda olmalıdır. Amma eyni zamanda əlbəttə ki, Amerikada, Fransada, Qərbdə fərqli bir yanaşmadadır və burada nə üçün bunun perspektivi o qədər çox görsənmir? Bunun perspektivinin görsənməmə səbəblərindən biri odur ki, bugün Ermənistan tam müstəqil deyil. Bugün Ermənistana çoxlu yardımlar var, Ermənistana çoxlu dəstəklər var. Bugün Ermənistan özünü tam Qərbə, Amerikaya təslim edib. Bugün o anlamda, o mənada biz zaman-zaman bir və ya digər formada desə, Ermənistan ipi Qərbin və Amerikanın əlindədir. Və Paşinyanın Rusiyada sərgilədiyi mövqedə, yanaşma da bir daha onu göstərir ki, həqiqətən də Ermənistan yenə də daha çox Qərblə münasibətlərin güclənməsində, Qərbə inteqrasiyada maraqlıdır. Amma digər tərəfdən isə əlbəttə ki, Ermənistan narahatdır. Çünki Rusiyanın Ermənistana, bizim bölgəmizə təsir imkanları daha çoxdur. Rusiyada, Sankt-Peterburqda hansısa bir görüşün olmaması məsələsinə gəldikdə isə, burada əvvəlcədən belə bir razılıq yox idi ki, tərəflər görüşüləcək. Bilirsiniz ki, burada qeyri-rəsmi görüşlərdən söhbət gedirdi və Azərbaycan tərəfi də bu görüşlərdə iştirak etdi. Orada bir məqamda, yəni imkan olanda cənab prezidentlə Paşinyan arasında müəyyən bir müzakirələr ayaq üstü oldu. Və burada da sanki bilgi də tərk etdilər. Bəli, yəni tərk etdilər. Burada məsələn mahiyyət odur ki, Azərbaycan tərəfi Ermənistana başa salmaq istəyir ki, bilirsiniz, bugün yəni burada mən bunu hər zaman deyirəm. Yəni, biz hesab edirik ki, yəni bugün bu məsələdə bölgə dövlətləri ilə hər birinin münasibətlərin qorunması önəmlidir. Yəni, söhbət nədən gedir? Azərbaycanın bu siyasətdə, cənab prezidentin atdığı addımlarda ən uğurlu məqamlardan biri Rusiya ilə münasibətlərin qorunmasıdır. Yəni, mən bir daha onu qeyd edirəm. Rusiya tarixdə hansı rolu oynayıb, hansı prosesləri edib, Qarabağda nə baş verib, bu məsələnin bir başqa tərəf. Amma bugün Rusiya bizim bölgəmizdə olduğuna görə bölgədəki proseslərə daha çox təsir etmək imkanına malikdir. Və bir də digər bir məsələ isə bu 3 üstəgəl 3 formatı ilə bağlı əlbəttə müəyyən ziddiyyətlər, müəyyən məsələlər var. Amma burada əslində yenə də o məsələyə gəlirik ki, mən hesab edirəm bugün bu dünyamızın qarışdığı bir dövrdə. Çünki proseslər heç də yaxşı istiqamətə getmir və yeni münaqişə ocaqlarının yaranma ehtimalı da çoxdur. Ona görə bölgə dövlətləri bunu anlasalar ki, onlar bir yerdə
bu gələcəkdə ki baş verə biləcək təhdidlərdən xilas olmaq üçün addımlar atmalıdırlar və oturub bölgənin təhlükəsizliyini təmin etməlidirlər. Onda biz bu baş verə biləcək hadisələrdən özümüzü daha çox sığortalaya bilərik. Və o anlamda mən hesab edirəm ki, əslində Ermənistan, yəni mən çox ümidliydim, düzdür, hələ ki proseslər gedir ki, yəni bu son birgə addımlardan, bayaq qeyd etdiyim bir neçə addımdan söhbət gedir. Ümidliydim ki, Ermənistan daha sürətli bir formada adekvat reaksiyaları verəcək. Yəni bu prosesin davamı gələcək. Bir daha qeyd edirəm. Yəni heç zaman artıq. Yox, mən ümidimi tam itirməmişəm, amma son vaxtlar Ermənistanın yanaşmasındakı durğunluq, bu prosesin davamının gəlməməsi bu biraz yenidən suallar yaradır ki, burada hansısa yenə kənar müdaxilələr var. Yəni heç zaman iki rəsmi qurumun administrasiyası birgə bəyanat verməmişdir. Biz sərhəddə görüşdük, əsirləri dəyişdik, danışıqlar getdi. Bunlar əslində müsbət məsələlərdir. Amma bunun davamı gəlməliydi. İndi biz o məsələləri təqdim etmişik Ermənistan tərəfə. Mən nəyə görə indi biraz fikirləşirəm, nə baş verir? Çünki təzədən Paşinyan qayıtdı, dedi ki, biz 5 şərtdən 3-ünü qəbul edirik. Bu deməkdir ki, 2 şərti qəbul etmir. Biz bu məsələləri dəfələrlə onlarla müzakirə etmişik. Demək, bunu onda Paşinyan özü demir. Yenədən müdaxilə var və Paşinyana bu deyilir və Paşinyan da bu məsələləri qaldırır. Amma bütün hallarda mən hesab edirəm, imkanlar tükənməyibdir. Yəqin ki, bu ayaqüstü olan söhbətlərdə də Ermənistan, Azərbaycan tərəfi yenidən öz mövqeyini Cənab Prezidentin vasitəsi ilə bildiribdir və biz artıq il yekunlaşır. Hesab edirəm, gələn ilin əvvəlində yenidən bir müxtəlif proseslərin getdiyini görəcək. İqbal bəy, az öncə Ceyhun bəy bir məqamı vurğuladı. Dedi ki, bugün Rusiya bölgədə söz sahibidir. Yəni bu səbəbdən də biz Rusiya ilə münasibətlərimizi də tənzimlədik bu proseslər çərçivəsində. Bu da önəmlidir. Bugün Ermənistan Rusiyanın mövqeyini ən azından siyasi baxımdan nəzərə almadığını nümayiş etdirməyə çalışır. Azərbaycanın bu mövqeyi ən azından nəzərə almağı və Rusiya ilə müəyyən mənada münasibətlərini yaxşı formaya gətirməsi bizim üçün hansı imkanlar yaradır? Yoxsa hesab edir siz ki, əslində biz də zaman-zaman Rusiyaya qarşı sərt mövqeyimizi ortaya qoymalıyıq. Əslində Rusiya ilə bizim münasibətlər sisteminin konfliktin bu mərhələsinə qədər oyun qaydalarını qurduğumuz oyun qaydaları doğru oyun qaydalarıdır və bundan sonraki oyun qaydalarında isə təbii ki, zaman-zaman artıq fərqli mövqelər ortaya qoymaq lazım olacaq. Çünki Rusiya postsovet ölkələrində fərqli bir siyasətlə qərbin, həm də çox güclü bir qərbin fərqli siyasəti ilə üzbəüzdür. Və bu fərqli siyasət mütləq və mütləq Rusiyanın özünün daxilində də çox ciddi problemlər yaradacaq. Biz nəzərə almalıyıq, biz özümüz Azərbaycan olaraq münasibətlər sistemində kimlə bir yerdəyik, hansı coğrafiyadayıq. Azərbaycan münasibətlər sistemində, özəlliklə Azərbaycanın iqtisadi münasibətlər sistemində qərblə bir yerdə olduğu, Avropa ölkələrindən bir yerdə olduğu danılmaz faktı və bu iki tərəfli maraqlar səviyyəsində qurulub. Azərbaycanın iqtisadiyyatının 85%-ə yaxını, ixrac potensialının 85%-ə yaxını qərblə təmaslar sistemindədir və bilavasitə qərbə ixrac olunur. 85%-ə yaxını, onun kiçicik bir qismi Türkiyə aiddir, qalan bütün hissəsi, hətta 42%-i İtaliyaya aiddir. Digər Avropa ölkələrində istər neft, istər qaz sahəsində. Biz özümüz istəsək belə bu münasibətlər sistemini dağıtmaqla özümüzə ziyan vurmuş oluruq. Ona görə də biz bir mənalı surətdə Rusiya ilə münasibətlər xatirinə olan iqtisadi və siyasi münasibətlərə xələl gətirməməliyik. Və buna görə də biz bugün məsafələrimizi düzgün müəyyən etməliyik. Bu məsafələri düzgün müəyyən etməyəcəyimiz təqdirdə zaman-zaman Azərbaycan üçün təhdid məsələləri ortaya çıxacaq. Yəni həm Avropa İttifaqından, həm də Rusiyadan müəyyən məsafədə olmalıyıq və bunlar təqribən eyni bir məsafə olmalıdır, yoxsa? Yox, Avropa ilə məsafələrimiz bizim daha yaxın olmalıdır. Mən bir dəfə də sizin efirinizdə qeyd etmişəm. Dünyanın iki təhlükəsizlik zolağından biri Avropa Birliyidir və Avropa Birliyi təhlükəsizlik zolağı bizim gələcəkdə İran və Rusiya sabit dövlətlər deyil. İran və Rusiyanın ölkələrə münasibətdə, hətta qonşularına münasibətdə ardıcıl və sistemli siyasəti yoxdur. Baxın, Rusiya-Gürcüstan münasibətləri 93-cü ilə qədər bir çərçivədə
dairədə 93-dən sonra 2004-cü ilə qədər, 2004-ün yanvarına qədər bir siyasət, 2015-ci ilə qədər ondan sonra fərqli Ukrayna ilə münasibətlər sisteminə baxın, Moldova da 2009-cu ilə qədər münasibətlə hakimiyyətlər dəyişdikcə və yaxud da siyasətlər dəyişdikcə ölkələrin Rusiya ilə münasibətləri aşırı dərəcədə pisləşib. Məsələn, tutaq ki, Şevardnadze Gürcüstanı ilə Saakashvili Gürcüstanının Amerika ilə Qərb ilə münasibətləri aşağı yuxarı faiz nəticəsində 10% dəyişkən siyasəti idi. 10% bu baxmayaraq ki, 1993-cü ildə Gürcüstan getdi MDB-yə üzv oldu, Gürcüstan MDB ilə sıx əlaqələr saxladı. Amma bu siyasət bütövlükdə 10% dərəcəsində bir açıq verdi. Qismən, demək, Qərb önünü siyasətdən 10% alınaraq elə bil Rusiya ilə münasibətlər sisteminə verildi. Amma Rusiya, tutaq ki, 2009-cu il Moldovasıyla 100%-lik kommunist Voronin'lə münasibətlər sistemində 100%-lik bir münasibətlər sistemi idi. Voronin devirlərindən sonra bu 100% tamamilə fərqli bir yerdə oldu və Rusiya öz çevrə dövlətlərinə, həm də post-sovet ölkələrinə fərqli münasibət boydu. Ona görə də biz bu təhlükəsizlik zolağını tərkibində olmaqla Rusiyadan və İrandan da özümüzü sığortalamış olduq. Ermənistan 2040-cı ilə qədər Rusiya ilə hərbi müqaviləsi var və ərazisində Rusiyanın hərbi qoşunlarını saxlayır. Amma 2018-ci ilin mayındakı dəyişiklikdən sonra Rusiya-Ermənistan münasibətləri tamamilə fərqli bir yerdir. Baxmayaraq, bugün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür ki, Azərbaycan bunun üzvü deyil. Avrasiyanın üzvüdür, Azərbaycan bunun da üzvü deyil. MDB-nin ən aktiv üzvlərindən biridir Azərbaycan. MDB-yə də biraz belə Ermənistana nisbətən fərqli münasibətlədir. Amma Azərbaycanla Ermənistan münasibətləri Rusiyaya yönəlik tamamilə fərqli siyasətlərdir. Buna görə də biz bu qonşu dövlətlərin stabil, ardıcıl və bağlanılan müqavilələrə daim sadiq qalmamasını nəzərə alaraq siyasətimizi doğru-dürüst tənzimləməliyik. Və o tənzimləmənin içərisində mütləq bizim sivil dünyaya, demokratik dünyaya inteqrasiya problemində biz məsafələri sürətlə qət etməyi bacarmalıyıq və nəzərə almalıyıq ki, qonşularımızın ikisi, İran və Rusiya, tövcükdə Qərbin, Qərb dövlətlərinin iqtisadi və siyasi sanksiyalarına məruz qalmış tərəflərdir. Və bu iki ölkə tövcükdə region siyasətinin ən aktiv figurlarından biridir. Baxmayaraq ki, regionda bundan başqa üç dövlət var, Gürcüstan, Azərbaycan, Ermənistan, amma heç biri nə İran qədər, nə Rusiya qədər region siyasətinə təsir etmək imkanlarına malik deyil. Bunların təsir etmək imkanları, həm də burada maraqları tamamilə fərqli müstəvidədir. Belə olan təqdirdə, siyasi iqtisadi sanksiyalara məruz qalmış ölkələrlə bizim münasibətlər sisteminin dərinləşməsi və bərabər məsafə saxlamamız bizə də sıçrayarsa, bizə də təsir edərsə, bizim iqtisadi və siyasi anlamda münasibətlər sistemində itirə biləcəklərimiz nələr olacaq? Biz bunu düzgün hesablamalıyıq və ona görə hesab edirəm, Rusiya və İranla, özəlliklə Rusiya ilə münasibətlərdə biz məsafəni elə müəyyən etməliyik ki, həm Rusiyadan gələn zərbələr bizi tutmasın, həm də biz yavaş-yavaş təhlükəsizlik zolağına doğru inteqrasiya edək. Bunlar olmayacağı təqdirdə Rusiyanın region siyasətində köklü dəyişikliklər olacaq. Bilirsiniz, iqtisadi cəhətdən Rusiya getdikcə zəifləməyə doğru aparılır. Bəlkə bugün Ukrayna-Rusiya müharibəsinin nəticələri Qərbi də qane eləmir. Bəlkə psixoloji cəhətdən insanlar da bu müharibənin nəticələrindən razı deyirlər. Amma Qərb tarixə biraz uzun vədəli baxır, uzun müddətli baxır. Məsələn, 60-70-ci illərin sosialist rejiminin dağılması istiqamətində Qərbin sürətlə silahlanma məsələsi var idi və tərəfləri sürətlə o qədər silahlandırmağa məcbur etdi ki, özlərinin resursları və imkanları kifayət qədər geniş idi, artan iqtisadiyyat və ümumi daxil məhsul var idi. Bu ümumi daxil məhsulun artması və iqtisadiyyatın çəklənməsi istiqamətində silahlanmaya qoyulan vəsait nəticədə SSRİ kimi nəhəng bir imperiyanı çöktürdü və SSRİ bu silahlanmanın, soyuq silahlanmanın nəticəsində bütün resurslarını həm də dünyada sistemini bütövlükdə dağıtdı. İndi Rusiyada
müharibələrə, proseslərə cəlb etməklə, əvvəlcə Suriyada cəlb etdilər, sonra Ukraynada bu müharibələrə cəlb etməklə, Rusiyanın hərbi arsenalı darmadağın edilir və Rusiyanın hərbi arsenalı darmadağın edildikcə, həm də aktiv müharibə fazasında olduğuna görə, mütləq və mütləq bu sahəyə vəsait qoyuluş etməlidir. Vəsait qoyuluşu etdiyi üçün bunu sosial xərclərdən və yaxud da iqtisadi xərclərdən ayırıb qoymalıdır və nəticədə Rusiyanın imkanları yetdiyi üçün tükənir. Diqqət etsəniz, Rusiyanın daxili bazarına və o cümlədən ümumi daxili məhsuluna inkişaf və perspektiv baxımından, o cümlədən əhalinin yaşayış imkanları getdiyi üçün aşağı düşür. Bugün Ukraynadan qaçqın düşən qədər, Rusiyadan qaçqın düşmüş əhali var. Bilirsiniz, dünyanın müxtəlif ölkələrinə səpələnmiş əhali var. Bəzən bizim tanıdığımız ölkələrin küçələrində belə rus dilində danışan kifayət qədər insanlar var. Bu, onun göstəricisidir ki, iqtisadi nəticələr getdikcə aşağı düşür və insan potensialı resursları da azalır. Bir dəqiqə fikrimi tamamlayıb. Rusiya isə çox nəhəng və böyük ölkə olduğuna görə ərazilər boşaldıqca onun iqtisadi resurslardan yararlanmaq və yaxud da istehsal imkanları yetdikcə aşağı düşəcək. Ona görə Rusiyada perspektiv yoxdur. Perspektiv mütləq və mütləq Avropa Birliyi ilə və Qərb dövləti ilə, dünya dövlətləri ilə daha sıx münasibətlər qurmaqdan keçir. Ceyhun bəy, İqbal bəy maraqlı məqamlara toxundu və deyir ki, məsafələrimizi təyin edəndə bir sıra məsələləri də göz önündə saxlamalıyıq. Avropa İttifaqının ümumilikdə bugün 9 ölkəsi ilə biz strateji tərəfdaşlıq haqqında müqavilə də imzalamışıq və xüsusilə də təbii qazın ixracı istiqamətində işləri daha da intensivləşdiririk. Bütün bunların fonunda Rusiya və İranla daha da yaxınlaşmağımız və prosesləri məhz bu istiqamətdə həll etməyimiz bizim üçün mənfi nəticələr doğura bilərmi? Və İqbal bəyin dediklərinə də əlavələriniz olsa əlbəttə eşitməyə hazırıq ki, bugün Azərbaycan həmin məsafələri hansı formada təyin etməlidir? Birinci, burada bir neçə məqamın üzərində durmalıyıq. Birinci nəzərə almalıyıq ki, Qərb dedikdə əlbəttə bütün Qərb dövlətləri nəzərdə tutulmur. Yəni bugün söhbət xüsusilə Fransadan gedir. Bizim əslində Birləşmiş Krallıqla, bizim İtaliya ilə, bir sıra Avropa dövlətləri ilə çox yaxşı münasibətlərimiz var. Və əslində Azərbaycan Qərblə münasibətlərin inkişafında, güclənməsində maraqlıdır. Və bizim Amerika Birləşmiş Ştatları ilə də münasibətlərin inkişafı üçün hər zaman Azərbaycan çalışır. Amma bizim əsas fikir ayrılığımız, əsas bizim bu son məsələlərdə açıq aydın Fransanın, Avropa İttifaqının, Amerika Birləşmiş Ştatlarının Ermənistanı dəstəkləməsi, Azərbaycanı ittiham etməsi, yəni söhbət son sentyabr hadisələrindən sonra baş verən proseslərdən gedir. Və bu onu bir daha göstərdi ki, bütün hallarda həmin bu dövlətlər tarixin bütün dönəmlərində Ermənistanın yanında olacaqlar. Çünki onların maraqları Ermənistanı dəstəkləməkdən keçir. Yəni, Ermənistan ciddi bir layihədir. Ermənistan sabah eyni zamanda İrana qarşı, Türkiyəyə qarşı istifadə oluna bilər. Bugün Azərbaycana qarşı, bugün Rusiya qarşı necə istifadə olunur? Ona görə də onlar Ermənistanın güclənməsində, Ermənistanın daha da inkişafında maraqlıdırlar və ona görə də bütün dəstəyi göstərirlər. Azərbaycanın münasibətlərinə gəldikdə isə, yəni bugün əslində yəni, ümumi siyasətə baxanda əlbəttə biz Qərblə əlaqələrin inkişafında maraqlıyıq. Amma Qərb də mələk deyil, Qərbin də marağı var və bəzən də onların addımları ona aparıb gətirib çıxarır ki, bizim münasibətlərimiz bozulur. Son 30 ildə də biz bunu gördük. 30 il ərzində Amerika, Fransa bu prosesə öz töhfəsini verirdi və imkan verməyəydilər ki, Rusiya gəlsin burada, noyabr razılaşmasında bir vasitəçi kimi çıxış etsin. Yəni 30 il ərzində Rusiya öz səylərini vermiş Rusiya, mi? Rusiya öz səylərini vermədi, mən o məsələyə gələcəm. Yəni söhbət ondan gedir ki, əslində biz dəfələrlə Qərbdə, müxtəlif platformalarda, həm Ulu Öndər Heydəliyevin dövründə, həm Cənab Prezidentin dövründə dəfələrlə biz bu məsələləri müzakirə etdik. Amma bizə nə dedilər? Müharibə edə bilməzsiniz, siz işğalla barışmalısınız və ona görə də bugün yəni münasibətlərin güclənməsi, inkişafı daha çox bu ölkələrdən asılıdır. Baxın, biz son hadisələrə qədər, axırıncı hadisələrə qədər biz Amerikada bir neçə dəfə, yəni biz də o platformanı seçmişdik. Biz istəyirdik ki,
Azərbaycan Xarici Naziri getdi, Washingtonda görüşler keçirdik. Biz Brüsseldə neçə dənə görüş keçirdik? Nəticə oldu mu? Orada Ermənistan bir məsələni qaldırdı, gəldi, Paşinyan başqa açıqlamalar verdi. Yəni biz əslində bu platformalarda hər zaman maraqlı olmuşuq və bu platformalar vasitəsilə əlaqələrimizin inkişafını istəmişik. Qaldı ki, Rusiya, İran məsələsinə gəldikdə isə burada söhbət ondan gedir ki, münasibətlərin düzgün tənzimlənməsi bizim üçün önəmlidir. Yəni bugün biz özümüz üçün nə Rusiyanı, nə İranı bir nümunə götürməmişik. Bugün reallıq ondan ibarətdir ki, indi mən bu Ukraynadakı hadisələrlə bağlı biraz fərqli düşünürəm. Yəni mən düşünürəm ki, bu proses hələ çəkəcək. Rusiya bu prosesə çox ciddi formada hazırlaşıbdır. Əslində bugün Rusiya bütün qərblə döyüşür. İndi proses hansı formada cərəyan edəcək, inkişaf edəcək? Mən bir neçə gün bundan əvvəl Rusiya dedim. Yəni mən o prosesləri ümumi təhlil edirəm. Onlar bu müharibəyə hazırlaşaraq o proseslərə getmişdilər. Və indi bugün burada çox ciddi proses hələ gedir və Rusiyanın bölgəmizə təsir imkanları da çox genişdir. Bugün indi Ermənistan çalışır. Misal üçün Rusiya hələ Ermənistanla bağlı heç bir ciddi addım atmayıb. Rusiya iqtisadiyyatı xeyli dərəcədə, Ermənistan iqtisadiyyatı Rusiyadan asılıdır. Və burada söhbət siyasi münasibətlərdən getməlidir. Yəni bizim Rusiya ilə siyasi münasibətlərimiz düzgün qurulmalıdır. Çünki Rusiyanın addımları, Rusiyanın görə biləcəyi və tarixdə biz bunu dəfələrlə görmüşük. Çünki burada heç bir beynəlxalq hüquq gözləmədən hansısa addımların atılması istisna olunmur. Biz bunun dəfələrlə şahid olmuşuq. Ukrayna nümunəsindədir. Və İranın da məsələsində Rusiyada, İranda bugün dünyada müəyyən addımlar atırlar. Yaxın şərqinə baş verir. İndi biz mövzumuz tamamilə başqadır və bu proseslərdə təkcə bir neçə dövlət deyil və ona görə də o mənada siyasi münasibətlərin düzgün tənzimlənməsindən gedir və Ermənistanın əslində apardığı bu siyasət də bölgəmiz üçün yaxşı heç nə vəd etmir. İqbal bəy, İran və Rusiya ilə biz münasibətlərimizi daim balanslı şəkildə saxlamalıyıq deyir Ceyhun bəy və hazırda Ermənistan İranla münasibətlərində onsuz da ciddi bir ziddiyyətlər yoxdur və çalışır ki, hətta siz də az öncə dediyiniz kimi bir ara İran da öz qırmızı xətti elan edirdi Ermənistanla sərhədlərini. Amma digər tərəfdən Rusiya ilə münasibətlərini hələ də tam olaraq çözmək mümkün deyil. Məlum deyil ki, Paşinyan təsir dairəsindən çıxmağa çalışır, yoxsa ikili stolda əyləşməklə, stolda daha doğrusu əyləşməklə bu prosesləri sonraki mərhələdə də belə aparacaq. Rusiyanın təsir dairəsindən çıxmaq hazırda az öncə də siz də dediniz ki, bugün İravanın maraqlarına da tam olaraq xidmət etmir, iqtisadi baxımdan da ondan asılıdır. Bəs belə olan halda qərbə doğru meyillənməsi fonunda Ermənistanın daxilində biz hansı proseslərin yaşandığını görəcəyik və Rusiyanın əli ilə İravanda hansı siyasi gərginlik yaşana bilər? Rusiya Ermənistanda siyasi gərginlik yaratmaq üçün birinci növbədə daxili psixoloji vəziyyətlə hakim olmalıdır. Əgər 44 günlük savaşdan öncəki vəziyyəti, psixoloji vəziyyəti təhlil etməli olsaq, keçirilən sosioloji sorğuların da nəticələri onu göstərirdi ki, Rusiya Ermənistan daxilində ən strateji müttəfiq və dost ölkə kimi xarakterizə olunur. Amma bu yaxınlarda Bloomberg'in yaydığı yenə bir məlumata istinad edeyim. 2000 respondent arasında keçirilən sorğuda Rusiya Ermənistanın dostudur mu sualına bir nəfər respondent belə müsbət cavab verməyib. Yəni bu qədər ziddiyyətli bir vəziyyətdir dərhal. Və buna görə də Rusiyanın içərdə Ermənistanın auditoriyasına, seçici auditoriyasına, vətəndaş auditoriyasına təhsil etmək imkanları olduqca aşağıdır. Təkcə siyasi institutlar və yaxud da ona bağlı olan qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyətləri vasitəsilə Ermənistan ictimaiyyətinə təhsil etmək o qədər də rahat məsələ deyil. 44 günlük savaşdan sonra Paşinyan üzərinə səlib yürüşünə keçən Rusiya, hətta yanvar ayında Paşinyanın keçirdiyi növbədən kənar seçkilərdə belə tərəfdarlarının 21%-dən yuxarı səs toplamasını şahid olmadıq. Çoxu səhv etmirəmsə 21% səs topladı. Bu olduqca aşağı göstəricidir. Bugün isə xüsusilə 19 sentyabr 2023-cü ilə terror tədbirlərindən sonra bu reyting daha aşağı vəziyyətdədir. Ortada yalnız vətəndaş cəmiyyətinin, o cümlədən də siyasi institutların bir neçə parlaq nümayəndələri qalıb ki, bu parlaq dırnaqarası parlaq nümayəndələri qalıb ki, bunlar da köhnə Qarabağ savaşına və yaxud da köhnə Ermənistan-Azərbaycan münasibətlərinə bağlı
insanlardır. Bunlar Ermənistan daxilində ictimai rəy dəyişmək mümkün deyil. Ermənistan Rusiyadan gözlədiklərini, alabildiklərini heç birini alabilmədi. Bilirsiniz ki, Azərbaycana çox böyük təzyiqlər oldu. Hörmətli Ceyhun müəllim qeyd elədi, tutaq ki, Qərb 30 ildə heç nə eləmədi. Qərbin 30 ildə etmədiyinə yanaşı, Qərb heç olmasa müharibə etməyə qoymurdu. Amma Rusiya konkret olaraq, xüsusilə 2011-ci ilin Kazan görüşlərindən sonra bizə konkret Medvedevin, o vaxt Rusiya prezidenti olan Medvedevin vasitəsilə bizə təkliflər vermişdi tərəflərə Dağlıq Qarabağın faktik olaraq referendum keçirilərək müstəqillik qazanmasına qədər bir xətt ortaya qoymuşdu. Azərbaycan tərəfinin israrlı və ciddi mövqeyi bu məsələlərdə geri çəkilməmək əsində bu planları ifrasa uğratdı. Ermənistan istədiyinin heç birini Rusiyadan ala bilmədi. Baxmayaraq ki, 30 il ərzində Azərbaycan torpaqlarını işğalda saxladı. Lakin işğalda saxlamanın özünü hüquqi fakta çevirib öz xeyrinə dəyişdirə bilən qərarlar əldə edə bilmədi. Qərarlar əldə edə bilmədiyinə görə də nəticə itibarilə 44 günlük savaşda Azərbaycan Birləşmiş Millətlər Təşkilatının onu tanıdığı sərhədlər çərçivəsində, o cümlədən baş verən hadisələrdə konkret situasiyalara, işğal faktorlarına görə qəbul olunan 822, 853, 874, 884 sayılı qətnamələrin tələblərini Cənab Prezident də çıxışlarının birində qeyd eləmişdi. Biz faktik olaraq Birləşmiş Millətlər Təşkilatının verdiyi qətnamələri öz gücümüzlə yerinə yetirdik. Biz onları yerinə yetirməklə situasiyanı həm də Ermənistan daxilində Rusiyanın əleyhinə çevirdik. Bugün Rusiyanın Ermənistanı birləşdirə biləcək böyük faktorlar yoxdur. Bayaq hörmətli oponentimiz qeyd etdi ki, iqtisadiyyat çox asılıdır. İqtisadiyyat bugün qarşılıqlı əlaqələr şəklində asılıdır. Əgər Ermənistanda ümumi daxili məhsulun artmasını Putin də Peterburq sammitində Avraziya təşkilatı ilə bağladısa, Paşinyan ona ciddi bir işarə verdi orada. Əslində, bayaq qeyd edeyim, o qeyri-qanuni pul yuma üçbucağının nəticəsində atdı. Yoxsa Ermənistanın 2 milyard pulu haradaydı? Yəni, Ermənistan da əslində Rusiyaya dəstək verib. Əlbəttə, Rusiyaya dəstək verib bu istiqamətdə və bunu birgə ediblər. Bu əməliyyatlar birgə həyata keçirib və istiqamətin altını xətt çəkərək qeyd edirəm ki, Rusiyanın buna bugün daha çox ehtiyacı var. Rusiyanın bugün daha çox ehtiyacı var, çünki Rusiyada istehsal olunan silahların böyük əksəriyyətinin yedəkləri məhz dediyim ölkədən həmin tranzitlə Ermənistandan keçirək Rusiyaya gedir. Bunu dünyada da bilirlər, işıqlandırmaq istəmirlər, Ermənistanın anti-Rusiya mövqeyinə rəğmən bəzən göz yumurlar bu faktorlar, amma bunu bilməmiş deyir dünya mediası da, konkret olaraq qruplarda və güc mərkəzləri də. Buna görə də bu məsələdə hesab edirəm Rusiyanın təhsil imkanları bircə vasitə ilə qalır. O da 102-ci hərbi korpusun, hərbi bazanın gücü ilə Ermənistanda 99-cu senarisinə oxşar bir senari gerçəkləşdirsin. Lakin o senari gerçəkləşdirilənən sonra Ermənistan daxilində hakimiyyətə gətiriləcək qüvvənin hakimiyyəti saxlamaq və əhalidən rəğbət almaq, əhalidən dəstək almaq imkanları nə qədər çox ola bilər və bu nə ilə nəticələnə bilər? Bütövlükdə Putinin 2014-cü il Kırım'ı işgal etmək faktorunun sonradan Rusiya-Ukrayna müharibəsinə çevrilməsi Lugansk və Donetsk hadisələrinə gətirib çıxarmayacaq mı? Ermənistandan bütövlükdə çıxmasını şərtləndirməyəcək mi? Gəlin bir anlıq Gürcüstan nümunəsinə baxaq. Cənubi Qafqazın digər respublikası. 2008-ci ilin 8 avqustunda faktik olaraq Gürcüstan öz ərazilərində separatçıların kökünü kəsməkdən ötürü böyük bir hərbi əməliyyat keçirdi. Rusiya girdi Gürcüstana və hesab edirdi ki, Gürcüstanda Saakaşvili hakimiyyətini və həm də əhalini qorxudaraq anti-Rusiya mövqeyini zəiflədəcək və orada Rusiya ilə hesablaşmağın vacib olduğunu şərt kimi həm də reallıqda nümayiş etdirəcək. 8 avqustda Tiflisə qədər az qala gəldilər, dünya qalxdı, çəkildilər, Abxaziya və Cənubi Osetiya düzdü faktik olaraq bugün Rusiyanın nəzarətindədir, amma dünya onu yenə də Gürcüstanın tərkib hissəsi. Amma ən başlıca faktor, əhali bugün Gürcüstanda, heç kimsə Rusiyanın dostu deyil. Rusiya Gürcüstanı itirdi. Bax, Ermənistanda da həmin proses baş verə bilər. Ona görə Rusiya çıxılmaz vəziyyətdədir. Bəzən Paşinyanın cığallıqlarına da, bəzən hətta Paşinyanın ərköyünlüklərinə də belə demək mümkünsə, çox rahatça tabi olur, bilirsiniz, üzərindən keçir. Məsələn, siz Paşinyanla Putinin görüşünə diqqət etdinizmi Sankt-Peterburqdakı bu son görüşündə? Məsələn, Paşinyan səmimi görüşün, səmimi görüşməyin tərəfdarı deyildi və özünü də o şəkildə görmürdü. Çox sakitcə belə bir əl uzatdı əllə görüşməyə. Amma Putin onu sanki valideynindən incimiş uşaq kimi qucağına sıxdı belə bir bunu
qucaqladı da. Amma hər kəs görürdü, kənardan görünən bu idi. Bilirsiniz ki, siyasətdə bədən dilinin olduqca ciddi əhəmiyyəti var və bu bədən dili nümayiş etdirdi ki, əslində Putin çox qəzəblidir Paşinyana və Paşinyan çalışır ki, ümumiyyətlə Saakashvilinin verdiyi müsahibələrdən sonra həm Sarkozy haqqında, həm Saakashvili haqqında dediyi mövqelərdən sonra Putinlə ümumiyyətlə təkbətək görüşməsin və bu məsələlərdə olduqca korrekt davranmağa çalışır və MDB-yə də səfərində birisi ki, ən tərk eləyənlərdən biri də elə Paşinyan oldu və bu istiqamətdə hesab edirəm ki, düşünməyə, faktları düşünməyə dəyər. Buna görə də Rusiyanın nələr edə biləcəyi Ermənistanda Rusiyanın öz üçün də qaranlıqdır. Rusiya gücə sövkənə bilər, Rusiya demək ki, ərazini işğal edə bilər, lakin işğal faktorundan sonra edə biləcəkləri olduqca əhəmiyyətlidir. Məsələn, Luqansk və Donetski işğal edib, Abxaziya və Osetiyanı işğal edib. Amma nəticə nədir? Abxaziyada və Osetiyada, Cənubi Osetiyada yerli əhali Rusiyanın yanındadır. Luqanskda, Donetskda yerli əhali, Qırımda yerli əhali Rusiyanın yanındadır. Putinin istədiklərini və yaxud da ona lazım olanları deyir. Amma Ermənistanda həmin hadisəni gerçəkləşdirmək rahatdır. Rusiya üçün çətin deyil. Gülləbaran da eləyə bilər, hərbi çevriliş də eləyə bilər, Rusiya hərbçiləri meydanlara da çıxa bilər orada, küçələrə çıxıb, hətta bütün dövlət strukturlarına zəbt eləyə bilər. Sonrası çox maraqlıdır. Sonra hakimiyyət necə əldə saxlanılacaq? Hansı erməninin vasitəsini? O erməni yerli əhalidən dəstək ala biləcəkmi? Lənətlənməyəcəkmi? Rusiyanın ağuşuna atdığına görə Ermənistanı və baş verən hadisələrdə vətən xaini kimi həmin siyasətçi damğanıb da xalqın təzyiqi ilə geri çəkilməyə məcbur olmayacaqmı? Rusiya bunu düşünür və ona görə də Rusiya Ermənistanda çubuq vəziyyətindədir. Çıxış yolu tapmaqda çox çətinləşir. Ceyhun bəy, bununla bağlı sizin də fikirlərinizi eşitmək maraqlı olardı. Çünki İqbal bəy çox maraqlı və fərqli məqamlara toxundu. Bugünə qədər biz deyirdik ki, əslində Ermənistana Rusiya lazımdır. Çünki iqtisadi baxımdan ondan asılıdır. Az öncə bu istiqamətdə də müzakirələr apardıq. İqbal bəy deyir ki, həm də nəzərə alsaq ki, Rusiya da sanksiyalarla əhatə olunub, həm də Rusiyanın bugün Ermənistana ehtiyacı var. Qərb bu məsələ ilə bağlı açıq-aşkar nümayiş etdirməsə də, Qərb də bilir ki, sanksiyalardan Rusiyanı yayın onun vasitəsilə bütün bu prosesləri icra edən ölkədə, məhz yəni Ermənistandır. Və sizin də bu istiqamətdə fikriniz maraqlı olardı ki, əgər hərbi çevriliş mümkün olmayacaqsa Rusiya tərəfindən olsa belə, bu onun xeyrinə davam etməyəcəksə, bu zaman Rusiya-Ermənistan məsələsində necə davranacaq? Birinci, mən də o fikirlə razıyam ki, bugün Ermənistanın daxilində siyasi proseslərə təsir etmə imkanı çox məhduddur. Yəni, biz bir müddət bundan əvvəl Ermənistan küçələrində davamlı mitinglərin, müxtəlif partiyaların, qruplaşmaların etirazını gördük. Amma onlar nə qədər çalışsalar da Paşinyan hakimiyyətinə qarşı hansısa bir alternativ qoya bilmədilər və siyasi hakimiyyət üçündə hansısa bir təzyiq yaratmadılar və onlar artıq deyə bilərik ki, anlayırlar ki və Rusiya da anlayır ki, burada siyasi proseslərə təsir etmək qeyri-mümkündür. Ümumiyyətlə, Rusiya ilə bağlı yəni xalqın münasibəti demək olar ki, keçmiş MTB respublikalarının mütləq əksəriyyətində eynidir. Burada yəni mən biraz digər tərəfindən fərqli düşünürəm. Bugün bilirsiniz ki, əslində bəli, Rusiyada bəzi şirkətlər köçüb gəlib Ermənistanda işləyirlər IT sahəsində. Rusiya turistlərinin böyük bir hissəsi Ermənistanda istirahət edir və şirkətlər yaradır və Qərb də Ermənistanı dəstəklədiyinə görə bəzi məsələlərə göz yumur və çünki onun məqsədi başqadır. Amma burada məsələnin digər tərəfi odur. Birinci tərəfi odur ki, bugün Ermənistan yeganə avtomobil yolu Rusiya ilədir. Yəni, Rusiya gedib gəlir və onlar sıx əməkdaşlıq edirlər. Bu yolun onlar üçün əhəmiyyəti var. Bir müddət bundan əvvəl Rusiya rəsmiləri açıqladılar. Rusiyanın özündə 3 milyon erməni yaşayır. Yəni, ironiya ilə bu məsələni qaldırmışdılar. Bugün Ermənistan qazı Rusiyadan alır. Sərhədi Rusiya qoruyur. Elektrik asılıdır, qaz asılıdır, bir çox məsələlərdə dəmir yol, yəni biz bunu çox sayabılar. Ermənistan iqtisadiyyatı Rusiyadan çox sıx şəkildə asılıdır və Rusiya hələ ki
bunların heç birindən etmək fikrini, istifadə etmək niyyətində deyil. Yəni Rusiya hələ də çalışır ki, Ermənistanı başa salsın ki, yəni heç zaman Rusiya Ermənistanı tərk etməyəcək və ondan vaz keçməyəcək. Yəni bu bütün mesajlarda özünü göstərir. Rusiya hələ ki heç bir vasitədən istifadə etmir. Rusiyanın iki yolu var. Bir iqtisadi alət, yəni iqtisadi mənada qazın qiymətinin qaldırılması, digər addımların atılması, yəni dediyimiz məsələ. İkinci bir variant isə hərbi yoldur ki, yəni hərbi yoldan istifadə məsələsidir. Hərbi yoldan Ermənistan daxilində hansısa addım atmaq. Burada məsələnin digər tərəfi nədir? Rusiya üçün bizim bölgə, Cənubi Qafqaz, Ukraynadan heç də az əhəmiyyətə malik bir bölgə deyil. Yəni, əgər Rusiya gərəkərsə, Rusiya ümumiyyətlə bəzən addımları atır, heç onun perspektivini də düşünmür. Lazım olarsa, hərbi yolundan da Ermənistanda hansısa məsələlərə əl ata bilər. Yəni, bu baş verə bilər. Necə ki, bunu biz Ukraynanın nümunəsində gördük. İndi biz Ermənistandan danışırıq. İlbaz Bey də dedi ki, əslində, hərbi yolu əl atsa belə nəticələr onun istəyinə uyğun olmayacaq. Yəni, xalq dəstəkləməyəcək. Yəni, orada məsələnin mahiyyəti nədir? Yəni, məsələnin mahiyyəti odur ki, yəni, bugün indi biz Ermənistandan danışırıq. Əslində, Gürcüstanda da çox ciddi bugün məsələlər var. Yəni, söhbət nədən gelir? Rusiya seçim qarşısında qalsa, o artıq o xalqı düşünməyəcək ki, necə olacaq. Yəni, o fakt qarşısında qalsa ki, Ermənistanı tamamilə itirmək təhlükəsi ilə üz-üzədir, o onun sonraki mərhələsini düşünməyəcək ki, Ermən xalqı o dəstəkləyəcək, dəstəkləməyəcək. Rusiya üçün önəmli olan bölgədə qalmaqdır. Rusiya tarix boyu bölgədə qalmaq üçün Türkiyə ilə də döyüşüb, ayrı-ayrı dövlətlərlə də, İranla da döyüşüb. Tarix boyu burada müxtəlif müharibələr gedib. Ona görə də Rusiyanın buradan asanlıqla çıxması mümkün deyil və Rusiya əgər ona ehtiyac olarsa və son addım olaraq hərbi müdaxiləni görəcəksə, bunu edəcək. Və orada kimisə öz adamını gətirib vacib və heç bir beynəlxalq məsələyə də, beynəlxalq sənədə də baxmayacaq. Necə ki, biz bunu bugün Ukrayna nümunəsində görürük. Asan olacaq, xeyr. Amma Rusiya heç bir halda bu bölgəni tərk etmək niyyətində deyil. Ona görə də bütün bu proseslər ona gedir ki, Ermənistanə hansısa formada izah edilir. Misal üçün, mən biraz bundan əvvəl dedim, mən düşünürəm ki, Paşinyan əslində elə onun davranışlarından da görsənirdi ki, o heç də razı bir formada Rusiyaya getmirdi. Yəqin ki, Rusiya tərəfindən müəyyən açıqlamalar, müəyyən fikirlər bildirilmişdi. Əslində, Rusiya rəsmiləri də bir müddətdə Ermənistana bu mesajları verirlər. O mənada, yəni, hadisələrin gələcək inkişafından asılı olaraq Rusiya addımlarını ata bilər və ona görə burada indi Ukraynada gedən proseslərin də rolu var, digər dövlətlərlə bağlı gedən proseslərin də rolu var və bir də burada əslində məni düşündürən ən çox məsələlərdən biri odur ki, görünən odur ki, sanki Qərbin də bəzi dövlətləri bizim bölgəmizdə əlavə yeni bir münaqişənin yaranmasında maraqlıdırlar. Yəni, bu proseslər gedir. Baxın, Ukraynada bir münaqişə, yaxın şərqdə münaqişə, hədəf var idi. İndi burada yeni bir münaqişənin hansısa formada, hansısa dövlətin ərazisində alovlanması kimi məsələ. Münaqişə bitmədi mi? Münaqişə bitib, amma nə mənada bitib? Bizlə Ermənistan arasında. Amma bugün Rusiyanın hədəflərindən biri də əslində Gürcüstanı götürmək, Ermənistanı götürmək. Yəni, bu bir mənalıdır. Bu, aslı olacaq proseslərin Ukraynada baş verən hadisələrdən və hansı məcrədə inkişafından. Yəni, bura olduqca strateji bir bölgədir və bu bölgənin əldə saxlanılması üçün nə lazımdırsa onu etməyə çalışacaqlar və biz də buna hazır olmalıyıq. İqbal bəy, Ceyhun bəy əslində Rusiyanın ciddi təhlükələr törədə biləcəyindən xəbər verən məqamları vurğuladı. Dedi ki, Ermənistanı, Gürcüstanı götürmək haqqında düşünə bilər. Biz də hər zaman fərqli ssenarilərə hazır olmalıyıq. Bugün Azərbaycan Türkiyə ilə birgə siyasətini qurub və Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova Türkiyə ilə Ermənistan münasibətlərinin normallaşmasından da danışıb. Deyib ki, Ermənistanla Türkiyə arasında münasibətlərin normallaşması ilə bağlı ilkin şərtlər artıq var. Rusiya bu prosesləri niyə bu şəkildə müdaxilə etməyə gərək duyur? Yəni,
Türkiye ve Ermenistan arasında münasibetlerin normallaştırılması ile bağlı Rusya Xarici İşler Nazirliğinden niye biz şerhler eşitirik daha çok? Ne kadar ki Rusya proseslerin içinde olur, münasibetler normallaşmıyor aslında, keskinleşir. Rusya iki tərəfli münasibetlerin, Türkiye-Ermənistan münasibetlerinin yaranması üçün yox, yaranmaması üçün daha çox çalışır ve şartlar var, ilkin şartlar. Ama Paşinyan en son verdiği beyanatında hatırlayırsınız da, dedi ki, biz Türkiye'nin hiçbir şartı ile sürülmeden iki tərəfli münasibetler sistemine başlamağın tərəfdarıyıq ve Erdoğan da, Cənab Erdoğan da eyni mövqeyi vurguladı. Baxın, iki tərəf danışmak isteyen taraflar deyir ki, heç bir ön şartları ələ sürmədən münasibətlər sistemini qurmağa hazırıq, yeni münasibətlər yaratmağa hazırıq. Rusiya deyir ki, ilkin şartlar hazırdır. Rusiya çalışır ki, Cənubi Qafqazda üçüncü oyuncu olmasın. Üçüncü oyuncu onun dominantlığına son qoyacaq regionda. Bayaq hörmətli Ceyhun Bey bir məqamı qeyd etdi ki, Rusiya istəsə onun sonunu düşünmədən hərbi çevriliş edə bilər və sadəcə ki, Ukraynada və digərlərində etdi. Mən özellikle bir daha istəyirəm qeyd edeyim ki, Rusya Luganskda da, Donetskda da, Kırımda da hakimiyyət ələ keçirdi, Abxaziyada, Osetiyada da hakimiyyət ələ keçirdi. Lakin bu saydığım subyektlerin her birinde hakimiyyət ələ keçirilərindən sonra da orada Rusiyaya xidmət edən yerli əhali, toplum və siyasi qüvvələr var. Və böyük əksəriyyətdir, mütləq əksəriyyətdir. Ermənistanda bu yoxdur. Ermənistanda bu olmadığı üçün onun geleceği təhlükə altındadır ve ona göre Ermənistanla Rusya arasında belə çok kövrək hem de biraz ehtiyatlı münasibetler mövcuddur. Rusya ile Türkiye bu meselelerde eyni mövqeden çıxış edə bilərlər mi? Yox. Türkiye NATO'nun müttəfiqidir. İstəsələr də istəməsələr də. Türkiye Anglo-Saksların müttəfiqidir. Laf belə açıq ifadə etsək məsələn. Ama zaman zaman iddia olunur ki, İqbal Bey, əslində Türkiye ve Rusya yaxınlaşması hazırda bir sıra istiqamətlerde müşahidə edilir. Bilirsiniz, Türkiye-Rusya yaxınlaşması, o cümleden Rusya-Anglo-Sakslar yaxınlaşması baş verəcək tarixdə post-Putin dönemindən sonra. Burada söhbət Putin'in hakimiyyətdən getməsindən gedir. Putin hakimiyyətdən gedəndən sonra güc mərkəzlərini, özellikle Amerika'ya yaxın, Amerikan yancısı olan bir Rusya hakimiyyəti formalaşsa, Yeltsin kimi və yaxud da bir başkası kimi laf belə dərinə geçsək vaxtıyla Böyük Vətən müharibəsi deyilən müharibədən, İkinci Dünya müharibəsindən sonra, Stalin'in ölümündən sonra konkret desək, Xruşovun Amerikaya münasibəti və Xruşov Amerika münasibətləri nəticə etibarilə SSR Amerika münasibətlərinin yeni bir mərhələyə çıxartdı, birgə kosmik fəzaya raketlər də buraxdılar, bir yerdə səfərlər doldu, hətta Amerika mallarının Azərbaycana gəlməsini şərtləndirən bir xəttdə yürüdü. Sonra Brejnev dönemində də bu məsələ nisbətən yumşaldı. Amerikanın yancısı hakimiyyəti olandan sonra Cənubi Qafqazda Rusiyanın mövqelərinin qalmasına Amerika Birləşmiş Ştatlarının böyük mənada toxuna biləcəyi bir şey olmayacaq. Çünki Türkiyədə Amerika Birləşmiş Ştatları da özü də regionda olacaq. Amma bugün Putin'in regionda olması və Putin'in bu məsələlərdə istirə etməsi fərqli mövqələr ortaya çıxarır. Əslində savaş həm də nədən ötürüdür? Fransa və Avropa Birliyi bu məsələlərdə postsovet ölkələrində rol ala bilməsin. Baxın, dünyanın uranının 52% Qazaxıstanın əlindədir. Və Qazaxıstan uranının ən böyük alıcısı Fransadır. Fransada atom elektrik stansiyalarının hamısı demək olar ki, Qazaxıstan uranı ilə işləyir. Fransa bu günlərdə, bu yaxınlarda səfər etmişdi Macron Qazaxıstan. Qazaxıstandan istədikləri var. Macron Ermənistandan istədikləri var. Ermənistanı bu məsələlərdə ən açıq, net, bəzən beynəlxalq hüququ tapdalayaraq hətta açıq mövqe ifadə edərək bu istiqamətdə Ermənistanın yanında olduğunu nümayiş etdirir. Amerika əslində Fransanın bu bölgəyə girişini, o cümlədən də Putin'in bu dönəmdə hakimiyyətdən gedişini dəstəkləyən bir siyasət yürüdür. Bu biraz fərqli və uzun geopolitik məsələlərdir, amma məsələnin mahiyyəti ondadır ki, Fransanın bu regionda olmaması üçün təkcə çalışan Azərbaycan və yaxud da Rusiya deyil, həm də Amerika Birləşmiş Ştatlarıdır və savaş meydanları hələ biraz da maraqlar baxımından genişlənəcək. Hər şey Rusiyanın
post-Putin dönemindən sonra gelecek. Bu isə 23-26-cı ilə qədər davam edəcək. Yəni hələ uzun, 25-26-cı ilə qədər siyasi proseslər gözləyir. Ceyhun bəy, təqribən 2 dəqiqə zamanımız qalıb, 2-3 dəqiqə daha dəqiq desək. Və bu müddət ərzində istəyərdim ki, Türkiyə, Ermənistan və Rusiya münasibətləri ilə bağlı siz də şərhlər verəsiniz ki, doğrudan da biz sonraki mərhələdə, əgər doğrudan da Rusiya və Türkiyə yaxınlaşması müşahidə olunmursa və real müstəvidə görünən mənzərədən tamamilə fərqli bir mənzərə qeydə alınırsa, o zaman Ermənistan və Türkiyə yaxınlaşmasını, Ermənistan və Rusiya yaxınlaşmasını və bu üç birliyin birgə hər hansı bir layihədə çıxış etməsini biz görəcəyikmi? Yəni, birinci biz nəzərə almalıyıq ki, Rusiya-Türkiyə münasibətləri daha çox Türkiyənin Rusiya ilə münasibətlərini qorunmasının əsasında iqtisadi maraqlar, həm də siyasi məsələlər durur. Yəni, əslində, Türkiyənin özü də qərblə münasibətlərin qorunmasında, inkişafında maraqlıdır. Amma bugün biz qərbin də ayrı-ayrı dövlətlərinin, həm Amerika Birləşmiş Ştatlarının, həm Fransanın Türkiyəyə fərqli bir münasibətini, qərəzli bir münasibətini görürük. Yəni, bu həm təyyarə ilə bağlı məsələdə özünü göstərir, həm Fransanın Yunanistanı dəstəkləməsi və bir çox məsələlərdə açıq göstərir. Yəni, burada bugün əslində dünyada baş verən, bölgədə baş verən proseslər fonunda Türkiyə-Rusiya yaxınlaşması baş verir. Amma əslində, hər ikisinin eyni zamanda bölgədə toqquşan ciddi maraqları var. Yəni, Türkiyənin də Azərbaycanda maraqları var, Orta Asiyada maraqları var. Əslində, bugün Qərbin apardığı, Amerikanın apardığı siyasət nəticəsində Türkiyə, Rusiya bir-birindən daha da yaxınlaşır. Ümumiyyətlə, bu əlaqələrin tarixinə baxanda, tarix boyu müharibə də olubdur əslində, biz bilirik ki, nüfus savaşları da olubdur. O anlamda bugün hesab edirəm ki, bizim üçün önəmli məsələ odur ki, Rusiya Türkiyənin bölgəyə gəlməsinə imkan vermirdi və çalışırdı. Amma artıq bugün Türkiyə bizim bölgəmizdədir və bugün bu məsələlərdə də Azərbaycan, Rusiya, Türkiyə birgə əməkdaşlıq edir və hər üç dövlətin də özünün marağı var. Türkiyə ilə bir strateji müttəfiqik. Amma Rusiya Türkiyə münasibətləri isə, misal üçün, indi çox Türkiyəyə ittihamlar səsləndirirlər. Məsələn, Türkiyə heç bir vəcihlə Rusiya qarşı embargo tətbiq edə bilməz. Çünki Türkiyənin bugün əsas bazarı Rusiyadır. Bugün Türkiyənin özünün iqtisadi baxımından xeyli problemləri var. Türkiyənin böyük bir iqtisadiyyatı var. Bu iqtisadiyyatı təmin etmək üçün bu adımlar atmalıdır. Qaldı ki, Türkiyə-Ermənistan münasibətlərinə, hesab edirəm, bu asılıdır bizim Ermənistanla münasibətlərinə. Ermənistan bizlə münasibətləri normallaşdısa, hesab edirəm, Türkiyə ilə də münasibətlərin normallaşacağı gün, yəni siyasi münasibətdən gedir, o qədər də uzaq deyil. Təşəkkürümüzü bildirir, Ceyhun bəy, minnətdarıqsa, İqbal bəy, sizə də minnətdarlığımızı bildirir ki, studiyamıza gəldiniz, dəyərli fikirlərinizi səsləndirdiniz. Belə, Əl-24-ün dəyərli izləyiciləri peşəkar mübahisə öz missiyasını bitirir və biz çalışdıq ki, Rusiya Xarici İşlər Nazirliyindən gələn açıqlamalar fonunda da müzakirə aparaq ki, Azərbaycanla Ermənistan qısa müddət ərzində sülhə nail ola bilərmi? Hər halda fikirlər fərqlidir, çalışdıq ki, hər bir fikri çatdıraq, görüşərik, hələlik.